Yuxusuzluq insanı qocaldır. Alimlər müəyyən edib ki, insanın xarici görünüşü onun nə qədər yatmasından asılı olaraq dəyişir. Yuxusuzluqdan əziyyət çəkən insanların üzündə qırışlar daha çox olur, dəri quruyur və göz altında qara ləkələr əmələ gəlir. Bütün bunlar hüceyrələrin bərpası üçün kifayət qədər vaxtın olmamasıdır. Həkimlər ən azı 7 saat yatmaq lazım olduğunu hər zaman qeyd edir. Lakin əksəriyyəti lazım olan saatdan az yatır və bu onların həm sağlamlığına, həm də görünüşünə mənfi təsir göstərir.